səyahəti gəzdirmək üçün bizə ən əsas lazım olan ləvazimatları sizə deyəcəm. Bunlardan birincisi ağızlıqdır ki, hansı ki parka çıxanda mütləq bu lazımdır. İkincisi uzun remendir. İndi bunları bir-bir necə tətbiq edirlər sizə də göstərəcəm. Boğuzu xalta və yaxud da itin öz xaltası. Bundan fərqi yoxdur, artıq sizin rahatlığınıza görə. Bir də qısa remin. Bunların hamısını bir yerdə daşımaq üçün isə belə bir çantamız olsa daha yaxşı olar ki, sizin üçün diskomfort yaratmasın. Bir də biraz sizin də müşafiə üçün yeminiz olsa, iti özünüzə adaptasiya eləmək üçün, itin diqqətini yayındırmamaq üçün daha məqsədə uyğundur. İndi bir-bir bunlar necə tətbiq olunur, necə istifadə olunur, sizə əlini şəkildə göstərəcəm. Gəzinti zamanı birinci növbədə ağızlıq lazımdır, təhlükəsizlik qaydalarının qorunması üçün. Əgər hava istidirsə, xüsusən də yay aylarında, bunu simvolik taxmaq olar bu şəkildə. Burasında bu şəkildə qalmalıdır. Nəyə görə? Çünki hava istidi, əgər ətrafda da insan yoxdursa, indi görəcəksiniz, və yaxud da insan uzaqlıqdadırsa, bu zaman yəni bunu bu şəkildə taxmaq lazımdır, hər ehtimalı. Əgər adam çox olarsa, ani moment, o zaman ağzına taxmaq olar. Amma belə istidi heyvana əziyyət verməyə ehtiyac yoxdur. Uzun remenin mahiyyəti nədir? Gəzintiyə çıxanda ilk növbədə itlər öz tələbatlarını ödəmək üçün və yaxud da ki, sərbəst olmaları üçün uzağa getmək istəyirlər. Bu təbiidir. Ona görə birinci növbədə uzun remindən başlamaq lazımdır və iti sərbəst buraxmaq lazımdır bu şəkildə. O öz tələbatını da ödəyə bilər, ona maraqlı olan qoxuları da oradan ala bilər. Ona görə uzun remen gəzinti zamanı birinci tətbiq olunan remindir. Gəzinti zamanı əgər sıxlıq olarsa insanlar cəhətdən və yaxud da ki, nədənsə narahat olacaqsınızsa, o zaman artıq bu remenin işi bitir. Bu remeni yekunlaşdırırıq və çantadan ikinci remeni çıxardırıq. Bu qısa remendir. Bunu taxırıq. Bu çantanın əhəmiyyəti burada odur ki, hamısını əlimizdə gəzdirmirik. Məsələn, bu şəkildə artıq gəzintimizə davam edirik. Artıq bunun da önəmini yəqin ki, başa düşdürürük.